Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İtkin düşen Daşkəsən rayonunun sakinleri Rüfət Rüstəmov ve İsmet Bayramovun atının minaya düştüğü məlum olub. Bu barədə Oxazı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru polis baş leytinantı Eşkin Qasımov bildirib. Onun sözlərinə görə hazırda hadisə yerinə Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin əməkdaşları və polislər cəlb olunub Göygöldə minalanmış ərazidə atın sümükləri uşaqlardan birinin gödəkçəsi və birinin çəkməsi aşkarlanıb. Axtarışlar davam etdirilir. 10-35 iyul ayında itkin düşən Daşkəsən rayon sakinləri İsmet Bayramov və Ülfət Rüstəmovun qohumları onların axtarışından narazıdırlar. Bu barədə sosial şəbəkələrdə məlumat paylaşılıb. Bildirilib ki, artıq 3 ay olacaq ki, onlar itkin düşüblər iyulun 29-dan itkindirlər. Axırıncı dəfə onları iki dayçanın dalınca Kəlbəcər tərəfə gedəndə görüblər. Hər ikisinin atası fermerlərə çobanlıq edir. Elə uşaqlar da atalarına kömək edirmiş. 3 aydır ki, onların axtarışı barədə heç bir məlumat verilmir. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi ilə əlaqə saxladıq. Binin mətbuat xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru polis baş leytinantı Eşkin Qasımov Oxazı açıqlamasında bildirib ki, iyul ayının 30-unda itkin düşən Daşkəsən rayonunun Alaxancalı kənd sakinləri 2010-cu il təvəllüdlü İsmet Bayramov və 2000-ci il təvəllüdlü Ülfət Rüstəmovun axtarışları davam etdirilir. Həmin şəxslərin tapılması istiqamətində Kəlbəcər rayonu ərazisində intensiv axtarış işləri həyata keçirilir. Onların dumanlı hava şəraitində yolu azaraq kəndlə sərhəd olan Kəlbəcər rayonu ərazisinə keçdikləri ehtimal olunur. Axtarış aparılan ərazilər minalanmış sahələrdir ki, bu da işlərin həyata keçirilməsində ləngimələrə səbəb olur. Qasımov qeyd edib ki, itkin düşmüş şəxslərin tapılması üçün Axtarışlara Müdafiə Nazirliyinin də əməkdaşları cəlb olunub.